Assistant Constable Zolak. Signed by the Assistant Ann Stock, who's the Assistant Secretary for Educational and Cultural Affairs. Assistant Secretary for Educational and Cultural Affairs. Dövlət katibinin təhsil və mədəniyyət məsələləri üzrə köməkçisi tərəfindən imzalanmış bir sertifikatdır. At the Department of State for your innovative proposal to address complex global issues in the 2012 Alumni Engagement Innovation Fund using social media to increase public and political activity in Azerbaijani youth. Azərbaycanlı gənclərin ictimai və siyasi fəallığını media, sosial media vasitələri ilə artırmaq üçün o məqsədi daşıyan məzunların iştirakı təşəbbüsü proqramı 2012-ci il proqramındakı əldə etdiyiniz böyük uğurlara görə deməli, innovativ təkliflərlə çıxış etdiyinizə görə bu mükafatla, bu sertifikatla mükafatlandırılır. So, here's your certificate. Thank you very much.